Hər gün bir fikrə düşmək xəstədir. Deyəsən, işıq şot çıxına da keçib. Hamı deyir ki, eyni qədər işığı yandırmışıq. Pulu başqa cür gəlib. Az gəlsə, heç kim səs eləməz. Çox gəlib ki, deyinirlər. Hində oturub baş sındırırlar ki, nöçbəl olub. Boşum, deyirlər ki, işçilər səhv hesablayıblar. Anekdot yadıma düşdü lap. Bir gün Molla Nəsrəddin şəhərdə hakim işləyir. İki nəfər gəlir yanına bir-birindən şikayətə. Molla birinciyə qulaq asır, deyir ona ki, sən düz deyirsən. İkinciyə də qulaq asır, ona da deyir ki, sən düz deyirsən. Mollanın da oğlu məclisdə olur. Atasından bu cavabları eşidib, deyir ki, kişi, belə də iş olar. Sən bunların ikisinə dedin ki, sən düz deyirsən. Bu necə olur? Molla deyir ki, sən də düz deyirsən, oğlum. Oğlu deyir ki, onda bəs səhv kim oldu? Molla qeydir ki, səhv məni bu işə götürən Abdelkadırdır. Takışdı, işıq pulu söhbətində də işçilik bir şey yoxdur. Sizə də çox gəlir.